Vətəndaş Hərəkatı İctimai Palata Şənbə günü Müsavat Partiyasının qərargahında hakim ailənin korrupsiya faktları mövzusunda dəyirmi masa keçirib. İctimai Palatanın Koordinasiya Şurasının üzvü Müsavat Partiyasının başkanı İsa Gənbər ölkədə korrupsiyanın milli təhlükəsizliyə təhlükə olduğunu deyib. O, korrupsiyanın piramida şəklində yüksəldiyini deyərək idarə etmənin bütün sahələrini əhatə etdiyini söyləyib. Hakim ailə ilə bağlı korrupsiya faktları barədə danışan Natiq, Dubai villaları faktından sonra yeni korrupsiya faktlarının üzə çıxdığını vurğulayıb. Bu sırada ölkədəki bank sisteminin ailənin əlində cəmlənməsi, Azərfonun dövlət başçısının qızlarına məxsus olması qeyd edilib. Bu halların aradan qaldırılması üçün rejimin dəyişməsinin vacibliyi vurğulanıb. Korrupsiyaya qarşı mübarizə demokratiya uğrunda mübarizənin tərkib hissəsi kimi dəyərləndirilib. AXCP sədri Əli Kərimli hakimiyyətlə bağlı korrupsiya faktlarının çoxalacağını deyib və bunu gəlirlər haqda bəyannamənin ictimai nəzarətin olmaması ilə əlaqələndirib. Bu gəlirlərin biznes fəaliyyəti nəticəsində qazanılmadığını deyən Kərimli, söhbətin konkret korrupsiya faktlarından getdiyini vurğulayıb. Azərfonun biznes gəlirləri nəticəsində yox, Rabitə Nazirliyinə ayrılan dövlət resursları hesabına yaradıldığı qeyd edib. Bu isə xalqa çatası olan milyardları hakim ailə və korrupsiyaya uğramış oliqarx məmurların talaması deməkdir. Eyni zamanda korrupsiyanın təkcə hakim ailə ilə məhdudlaşmadığı, idarə etmə qurumlarına yayıldığı da bildirilib. Korrupsiyanın bütün instansiyaları əhatə etməsi yüksək vəzifəli məmurlarda çox, səlahiyyət dairəsi azalan aşağı vəzifəli məmurlarda nisbətən az olması nəzərə çatdırılıb. Tədbirdə çıxış edənlər bu kimi halların ictimailəşdirməyin mümkün yolları barədə danışıblar. Korrupsiya faktlarını əks edən xüsusi sayt açılması, bu haqda məlumatların İctimai Palataya ötürülməsi üçün anonimliyi qorumaq şərti ilə ifşa qutusu yaradılması, sonu Avropa Məhkəməsinə gedib çıxan məhkəmə araşdırmalarına başlamaq təklifləri verilib.